Değerli dostlar, hörmətli AK qrupun izləyiciləri, salamlayıram hər birinizi Balakən şəhərinin Qullar kəndində olan yol kənarında yerləşən evimizi və torpaq sahəmizi sizlərə təqdim edəcək. Deməli, torpaq sahəmiz gördüyünüz bu ərazidir. İndi sizlərə ətraflı olaraq hər bir tərəfin video təqdimatını verəcək. Deməli dostlar, Balakən, Gürcüstan avtomagistralında tam olaraq Tras yolun kənarında yerləşir. Keçid alan haqlıyla sizlər. Deməli gördüyünüz bu evdir. Və əlavə olaraq da böyük bir torpaq sahəsi vardır. Ümumi torpağın sahəsi 9 sotdan ibarətdir. Və təmirli, orta təmirli gözəl bir evdir. Cəmi 60 bin manatə təklif olunur. Yəni yol kənarında 9 sot torpaq sahəsi və gördüyünüz bu evlə birlikdə 60 bin manata təklif olunur. Keçin alaq. Deməli, təqdim edirik evi. Evin girişidir dostlar, yəni buranı balkon kimi istədiyiniz məqsədlər üçün istifadə edə bilərsiniz. Və buradan keçidi vardır. Qonaq otağında. Qonaq otağından da gördüyünüz kimi qonaq otağı təmirlidir. Əlavə heç bir təmirə ehtiyac yoxdur. Suyu, qaz işığı hər biri vardır, hər biri çəkilmişdir. Və qonaq otağından da dostlar, bütün yataq otaqlarına ayrı-ayrılıqda keçidi vardır. Yəni, 3 yataq otağı var. Böyük bir evdir. Bura digər bir yataq otağımızdır. Gördüyünüz kimi. Burada da əlavə heç bir təmirə ehtiyac yoxdur. İstilik sistemi peç sistemidir dostlar. Yəni qazla təhsis olunmuş peç sistemidir. Gördüyünüz kimi bura digər bir yataq otağımızdır. Burada da orta təmirdir. Əlavə heç bir təmirə ehtiyac yoxdur. Və əlavə olaraq da üçüncü yataq otağımız. 3 yataq otağı, 1 qonaq otağı, sanuzel, ayaq yolu, mətbəxt ayrı-ayrılıqda daxilində vardır. Və keçid alırıq qeyd etdiyim kimi koridorda. Gördüyünüz kimi burada mətbəxtdir dostlar. Və sanuzeli ayaq yolusu da mətbəximizin baş tərəfində yerləşdirilmişdir. Deməli gördüyünüz kimi 9 sot torpaq sahəsi, daxilində ev, təmirli evlə birlikdə 60 min manata təklif olunur. Deməli, belə deyim, əlavə qarşı tərəfində böyük yola düşən hissəsi vardır. Həmən hissədən də obyekt kimi, yəni sənədləri əldə edərək obyekt kimi istifadə edə bilərsiniz. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdarım, kanallarımıza abunə olmanı unutmayın.